Hər gün rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. AzTV-nin əməkdaşı Vüqar Rəsulovun mədəq çirtmə əməliyyatından sonra vəfat etməsi ilə bağlı bəzi məqamlar üzə çıxıb. Bununla bağlı 24 yaşlı Vüqarın dostları ailəyə istinadən məlumat verib. Onlar bildiriblər ki, ilkin məlumata əsasən, Vüqar xəstəxanadan evə buraxıldıqdan sonra xeyli miqdarda su içib. Bundan sonra vəziyyəti ağırlaşıb. Ailəsi deyir ki, həkim göstərişi ilə yeməyi və suyu kiçik həcmdə qəbul etməli idi. Lakin Vüqar əməliyyatdan sonra evdə valideynlərinə susadığını bildirib və çoxlu miqdarda maye qəbul edib. Mədənin yeni əməliyyat edildiyini nəzərə alaraq, çoxlu su içməsinin ardınca Vüqarın halı pisləşib. Valideyninin dediyinə görə təcili tibbi yardım briqadası və çağırılıb, lakin o, xəstəxanaya aparılarkən dünyasını dəyişib.